Bir müddət öncə Daşkəsən rayonunun Xoşbulaq kənd bələdiyyəsinin sədri Allahverdiyev Rasimin və ləğv edilən Dövlət Torpaq və Xəritəçəkmə Komitəsinin Daşkəsən rayon şöbəsinin müdiri işləmiş Şahbaz Mehdiyevin saxlanması ilə bağlı mediada məlumat yayılmışdı. Kanal 13 Hürriyyət qəzetinə istinadla xəbər verir ki, Daşkəsən rayonunun Xoşbulaq kənd bələdiyyəsinin sədri Allahverdiyev Rasim verdiyi ifadəsində bildirib ki, vətəndaşlardan təsərrüfat ərazilərinin zorla alınması birbaşa Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyevin göstərişi ilə həyata keçirilib. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları yenidən Daşkəsən rayonunda olublar. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının Daşkəsəndə olmasının əsas səbəbi isə torpaq sahələrinin vətəndaşlardan alınaraq işbazlara satılması ilə bağlıdır. Ehtimala görə, qanunsuz olaraq işbazlara satılan torpaq sahələri birbaşa Daşkəsənin icra başçısı Əhəd Abiyevin vasitəsilə həyata keçirilir. Görünür ki, bu məsələ hüquq mühafizə orqanları tərəfindən ciddi şəkildə araşdırılır. Daşkəsəndə qəfil başladılmış həbslər icra başçısını təşvişə salıb. Bildirilib ki, rayonda bələdiyyə və icra nümayəndələrinin korrupsiyaya bulaşmasına birbaşa cavabdeh rayon rəhbəridir. Həbslərdən sonra icra başçısı Əhəd Abiyev məzuniyyət götürərək rayondan gedib. Bəzi mənbələr Əhəd Abiyevin həbslərdən qorxuya düşdüyünə görə xaricə qatdığını da bildirir.